Vicdan Haqqı serialında yaratdığı Larisa obrazı ilə məşhurlaşan aktrisa Çimna Sultanova yeni videosu ilə gündəm olub. Bizim media xəbər verir ki, sənətçi evində olan güzgülü dolabın üzərinə çıxaraq akrobatik hərəkətlər edib. Sosial şəbəkə hesabında paylaşdığı videoda Çimnaz dolabın üzərində şpagat açıb və bu hərəkəti müxtəlif formalarda təkrar edib. Sultanova yayımladığı görüntülərə 5 yaşımdan bugünə kimi bədii gimnastika mənim həyat tərzimdir şərhini yazıb. Sosial şəbəkə izləyiciləri aktrisanın bu videosunu tənqidi atəşinə tutublar. Onlar Çimnazın gimnastika hərəkətlərini yerdə deyil, güzgülü dolabın üzərində etməsini başına qaxınc ediblər. Həmin görüntüləri təqdim edirik.